Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Ermənistan silahlı qüvvələrinin ehtiyatda olan general-leytenantı Manvel Grigoryan ölüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Sputnik Armenia məlumat yayıb. Qeyd edək ki, Manvel Grigoryan Xocalı soyqırımını törədən generallardan biridir. Manvel Grigoryan Qarabağ müharibəsi zamanı azərbaycanlılara qarşı törətdiyi vəhşiliklərlə məşhur olub. 2014-cü ilin noyabrında Azadlıq Radiosunun erməni dilli bürosuna verdiyi müsahibəsində Manvel Grigoryan Qarabağ müharibəsində yüzlərlə azərbaycanlı girovla geri qayıtdığını və hətta onları şəxsi evində işlətdiyini bildirib. Grigoryan həbs olunduqdan sonra məlum olub ki, bu şəxs təkcə azərbaycanlılara qarşı deyil, öz millətindən olan ermənilərə qarşı da bir sıra cinayətlər edib. Məlum olub ki, Grigoryan erməni iş adamlarına pul vermədikləri üçün girov saxlayaraq onlara işgəncələr verib. Onu da bildirək ki, Grigoryanla bərabər onun həyat yoldaşı Nazik Amiryan da həbs olunub. Nazik Amiryan da əri Manvel kimi Qarabağ müharibəsinin iştirakçısıdır və o da azərbaycanlılara qarşı xüsusi qəddarlığı ilə tanınıb. Nazik Amiryan hətta 1990-cı ildə etdiyi əməllərə görə Azərbaycan polisi tərəfindən həbs olunub və Şuşa həbsxanasında saxlanılıb.